Müdafiə Nazirliyinin təsdiq etdiyi 2020-ci ilin döyüş hazırlığı planına uyğun olaraq təlimlərə start verilib. Piyadaların döyüş maşınları, zirehli transportörlər və digər döyüş maşınlarının ekipajları döyüş vərdişlərini təkmilləşdirirlər. Keçirilən təlim məşqlərinin əsas məqsədi şəxsi heyətin döyüş hazırlığını artırmaqdır. Türkiyə Liviya ilə 2 müqavilə imzalayıb. Bu barədə Liviyanın Müdafiə Naziri məlumat verir. Müqaviləyə əsasən Liviya ordusu yenidən inşa ediləcək. Tripoli'nin qərbində birgə təlimlər keçiriləcək. Nazirin bu açıqlaması dünya mediasında gündəm olub. Razılaşma çərçivəsində Türkiyə Silahlı Qüvvələrinin təcrübəli əsgərləri Liviya ordusuna göndəriləcək. Orda anlaşmasından başqa Liviya ilə enerji əməkdaşlığı ilə bağlı razılaşma da əldə olunub. Türkiyə Neft Şirkəti ilə Liviya Milli Neft Şirkətinin ortaq aparacağı enerji layihələri çərçivəsində yeni neft və qaz istehsalı müəssisələrinin qurulması planlaşdırılır. Avqustda naməlum şəxslər tərəfindən oğurlanan Yevlax rayon sakini Ceyhun Xəlilov bu gün evində ölüb. O, Abşeron rayon Xırdalan şəhərində saxlanılıb. Xanımından 1000 manat pul alındıqdan sonra buraxılıb. Bundan 3 həftə sonra Ceyhun Xəlilov daxili qanaxma diaqnozu ilə rayon xəstəxanasına yerləşdirilib. Orada ölüb. Mərkəzi Renew Partiyası London Meri postuna Azərbaycanlı Kamran Balayevin namizədliyini verib. Kamran Balayev Cambridge Universitetinin və London İqtisadiyyat və Siyasi Elmlər Məktəbinin məzunudur. Londonda mer seçkiləri 2021-ci ildə keçiriləcək. Azərbaycanda yeni dərs ili başlayandan 95 şagird və 26 pedagoji personal üzvü koronavirusa yayılıb. Bu barədə Azərbaycan Respublikası Təhsil Nazirliyi məlumat yayılıb. Koronavirus bu gün cəmi 98 nəfərdən şikayət edilib. 113 nəfər sağalıb, 2 nəfər ölüb.